Hər vaxtınız xeyir, dəyərli kanal izləcilərimiz. Bu gün sizi Abşunanoyunu məhsul qəsəbəsində marshrut xəttindən cəmi 100 metrlik məsafədə şəxsi tikilmiş, ikisət torpaq sahəsində üç otaqlı evimizin təqdimatını edirik, dəyərli izləcilərimiz. Gördünüz kimi, həyətimizin belə bir çardağı da var ki, rahat şəkildə birbaşa həyətə daxil olan avtomobil qapısı çardağın alt hissəsinə daxil olur. Yəni yağışçılarını Evet, yana sahəsinə düşmür. Bu hissədə bağ üçün yer ayrılıb. Gördünüz ki, belə bir barverə meyvə ağacları, dekorativ ağaclardan istifadə olunub. Evin pəncərlərinin dəmir barmaqlarına kimi hər birisi quraşdırılıb. Həyət yanı sahəsində sanitar qovşağına kimi mövcuddur. Evin yan tərəfinə keçmək olur. Bütün kommunallar var. Hal-hazırda işlək vəziyyətdədir. Evdə yaşayış var. Evin yan tərəfinə də keçmək mümkündür. Yan tərəfində bütün pəncərlər dəmir barmaqlardan həvizə olunub. Bir daha həyəti yanı sahəsini göstərim. Keçək iç təqdimatına. Dəyərli izləyicilər, gördünüz kimi, şəxsi məqsəd üçün tikilib, həm i torpağın, həm evin kupçası var ki, dövlət ipotekasına da yararlıdır. Daxil otaq giriş hissəsinə. Burada bir giriş hissəsi var. Yerdən 7 daş kürsülüdür. Əhəngə çıxartmaq üçün belə bir hissə ki, ayrılıb ki, yəni ki, birbaşa iki qapıdır ki, yəni soyuq dəvə daxil olum. İnternet xəttinə kimi hər birisi mövcuddur. Axırda dəhlizə daxil olarkən belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölcük, dəhliz var istəyir. Sağ tərəfdə yerləşir evimizin belə bir geniş pəncərəsi ös həyətanı sahəsinə baxan yataq otağı yerləşir, döyüşlər içində nəzərdə tutulub. Və bu hissədə yerləşir evimizin qonaq otağı yerləşir. Dəhlizləcilərimiz Evdə istilənmə İran peciytdəndir, yəni kombidənd deyil. Onu da nəzərinizə çatdırım. Və uşaqlar üçün nəzərdə tutulan yataq otağım deyim. Bura uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Təhlizi genişdir, şəxsiyyətdir, dəyər izləyicilərimiz. Qiymət Start qiymət 65 min manata təklif olunur. Təbii ki, real müştərilərlə danışmaq da olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.